Bildiğimiz kimi bugün Rusya'nın prezidenti Vladimir Putin böyle bir nümayende heyetine Bakı'ya gelmelidir. Ve bu nümayende heyetinin tercibinde Rusya'nın müdafiye naziri de var, Sergey Shoigu. Hemçinin Rusya'nın müdafiye, belə deyək də, sənayesinin ixracatı ilə məşğul olan peşəkar şəxslər də bu nümayəndə heyətinin tərkibindədir və bu da yəqin ki, Azərbaycanla Rusiya arasında hərbi əlaqələrin genişləndirilməsinə gələcəyində xidmət edən bir məsələdir, bir işarədir. Məsələnin kötü, yəni pis tərəfi mənim fikrimcə olan odur ki, Rusiya ilə Qəbələ RLS-i, yəni radiolokasiya stansiyasının sonraki xidmətinin, yəni istifadəsinin razılaşdırılmaması Azərbaycan üçün çox baha başa gəlir. Mən şəxsən belə fikirdəyim, çox baha başa gəlir. Yəni bizim Rusiyadan o vaxt, Azərbaycan rəhbərliyinin Rusiyadan istədiyi 300 milyon artıq bizim başımızda böyük bir bəlalarla, bəlalar açılması ilə, necə deyərlər, davam edir. Baxaq görək nə var, nə baş verir. Azərbaycan Respublikası məcbur edilərək Rusiya ilə 5 milyard dollarlıq silah alış-verişi müqaviləsində cəlb olunur. Bu müqavilənin nəticəsində artıq 1 milyard 600 milyon dollarlıq silah-sursat bizə verilib. 26 iyun 2013-cü ilin paradında da biz o silah nümunələrindən gördük. Amma bunun bir tərəfi var. Bu silahlar xarici dövlətlərə necə satılırsa, həmin qiymətə də satılır. Heç bir qiymət endirimi söhbəti olmuyor. Və bu silahlar Azərbaycanda nümayiş etdirildikdən sonra onların əleyhinə işlədilə biləcək. Tank əleyhinə vasitələr, təyyarələr, hava hücumundan müdafiə vasitələri və müasir satıcı silahlar o dəqiqə ermənilərə də göndərildi və Ermənistana da yox. Bilavasitə Dağlıq Qarabağda yerləşdirildi. Bu bizim əleyhimizədir. İkinci məsələ. Bu silah sursatı gətirən Azərbaycan ordusu artıq bunların istifadəsi üçün kadrlar barəsində fikirləşməlidir və bunların gələcəkdə texniki təmiri, təmiri yəni ki, eksploatasiyası dövründə lazım olacaq kadrların hazırlanması problemi ilə qarşılaşır. Bunların da hazırlanmasını əlbəttə ki, yalnız və yalnız Rusiyadan öyrənmək lazım. Bu o deməkdir ki, biz özümüzdən nə qədər insanlar göndərməliyik Rusiyada hazırlaşmağa, hazırlaşdırılmasına. Bu da müəyyən pul vəsaitlərinin ora axmasına səbəb olacaq. Nəzərə alsaq ki, Azərbaycan gənclərinin çox rus dilini bilmir. Görün, bizi orada nələr gözləyir. Və oradan gələn kadrlar, demək olar ki, 90% heç nə bilmir, yəni öyrənməyiblər. Dil bilməyiblər, göndəriliblər və öyrənməyib gəliblər. Belə faktlar da əlimizdə var. Və Azərbaycanın NATO-ya inteqrasiya məsələsi gələndə biraz da gülməli görünür. Yaxşı, biz NATO-ya gediriksə, Rus silahı nəyə? Yox, Rusiya ilə əməkdaşlıq eləyiriksə, onda NATO-da bizim nə işimiz var? Və yenə də deyirəm, qorxulu məqamlarından biri də bu yaxın keçmişdə başımıza gələn, yəni dünya tarixində olan hadisələrdir. Gəlin, İraqı yadımıza salaq. İraqın NATO ilə müharibəsi başlayanda, NATO dövlətlərindən aldığı texnikanın heç biri tərpənmədi. İndiki kosmik silahlanma dövründə bilin ki, istənilən silah kosmosdan söndürülə bilər. O çip tankın, topun, raketin, təyyarənin hansı yerində yerləşdirilir, onu onlar bilir. Biz bilmirik, hansı kodla o söndürülür, hansı komanda ilə dayanacaq yerində, onu onlar bilir. Yeni deyirəm, böyle şeyləri Azərbaycan Respublikasının müvafiq məmurları düşünə, yaddan çıxartmıyor. Onlara qarşı, yəni Amerikanlara və digərlərinə qarşı o vaxt yalnız Rus texnikası işlədi. Fransanı satdı, Almanyanı satdı, İngiltərəni satdı və heç biri tərpənmədi. İndi gəlin, bizim müharibə vəziyyətində olduğumuz yeganə dövlət, hal-hazırda olduğumuz yeganə dövlət Ermənistandır. Ermənistanla biz vuruşmalıyıq, almışıq Rus texnikası. Ermənistan həm də Rusiyanın müttəfiqidir. Biz bilirik ki, Rusiya olmasa, Ermənistan bizdən istənilən şəraitdə Qarabağ problemini də həll eləyərdi və digər problemlərimizi həll eləyərdi, yaxın qonşu olar. Amma Rusiya varsa, o bizlə güc qüvvəsi ilə danışır, yəni güclə danışır. Mənim gücüm var, sizdən də qorxmuram. Gəlin belə danışaq da. Sabah bu silahla biz niyə edəcəyik, əgər bu çıxmayacaqsa anqardan? Sabah bu silahla biz niyə edəcəyik, əgər bu təyyarə qalxmayacaq? Sabah bu silahla biz niyə edəcəyik, əgər bu raketlər mühərrikləri işə düşməyib,
alovlanmayıb qalxmayacaqsa, gəlin misalların cavablarını bir yerdə axtarmağa çalışın. Mən burada xeyirli bir şey görmürəm. Yenə deyirəm, ya bir dəfəli Rusiya pərəst olmalı, ya da bir dəfəli nə yaptığımızı, yəni nə etdiyimizi yaxşı-yaxşı düşünüb axırına çatmalıdır.